İyunun 19-da Müdafiə Naziri General-polkovnik Zakir Həsənovun rəhbərliyi ilə mərkəzi komanda məntəqəsində xidmətli müşavirə keçirilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Müşavirəyə nazir müavinləri, qoşun növləri komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri eləcə də videobağlantı vasitəsilə azad edilmiş ərazilərdə dislokasiya olan hərbi birlik və birləşmə komandirləri, o cümlədən digər məhsul zabitlər də cəlb olunub. Azərbaycan Respublikasının prezidenti Silahlı Qüvvələri Ali Başkomandanın İlham Əliyevin səsləndirdiyi "Artıq müharibə dövrü arxada qalıb, amma buna baxmayaraq biz müharibəyə hər an hazırıq və hazır olmalıyq" fikirlərini müşavirə iştirakçılarına çatdıran Müdafiə Naziri şəxsi heyətin mənəvi psixoloqu və döyüş hazırlığı səviyyəsinin yüksəldilməsinin vacibliyini qeyd edib. Nazir döyüş növətçiliyinə cəlb edilən hərbi qulluqçuların sayıqlığının artırılması, həmçinin bölmələrin maddi-texniki təminat imkanlarının daha da genişləndirilməsini təapşırır. Azad edilmiş ərazilərdə, o cümlədən Ermənistan-Azərbaycan dövlət sərhədindəki son vəziyyəti təhlil edən Müdafiə naziri gərginliyin artırılmasına görə məsuliyyətin Ermənistanın üzərinə düşdüyünü bildirib. Nazir Ermənistan silahlı qüvvələrinin ehtimal olunan təxribatlarının qarşısının alınması ilə əlaqədar komandir rəisiyyətinə göstərişlər verir. Mühəndis istehkam işləri və qoşunların mühəndis təminatı tədbirləri ilə maraqlanan general-polkovnik Həsənov xidməti döyüş fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı müvafiq tapşırıqlar verib.